Mənim zənglərimi açmırsan, amma görən başqalarına yaxşı telefondan danışırsan. Gözlə, birazdan yığacağım sən. Nə səsi vatmısan başvaq, hə? Yenə gəlmirsən? Fərad, biz danışmalıyıq. Sən nə vaxta qədər qaçacaqsan bu söhbətdən? Mən heç bir söhbətdən qaçmıram. Sən 50 dəfə dedim ki, zəng eləyəcəm, danışarıq. Nəyə gəlmirsən bura? İş yeridir bura, ev deyil bura. Sən başa düşürsən, mən nə vəziyyətdəyəm? Bilirsən sən, mən nə haldayam? Ailəm bir-birinə qarşı be. Qulaq asırsan sən mənə? Sən niyə başa düşmürsən ki, əvvəlki vəziyyət deyil? Aqsaqqal gətirib bir nəfər qoyub başımın üstünə, bütün günü zibildəyəm mən. Bu dəqiqə vacib bizim məsələmiz deyil, əbil. Başa düşmürsən, pis vəziyyətdə qoyursan məni. Pis vəziyyətdə qoyuram? Fərad, sən məndən pis vəziyyətdəsən, hə? Sənə deyirəm ki, ailəm bir-birinə dəyib. Nənəm də öyrənib hər şeyi bilir. Başın xarabdır sənin. Onu nə deyirdin ki? Mən deməmişəm. Biz Gülzarla danışırdıq, atamın arvadı ilə. Nənəm də eşitdi, bildi hər şeyi. Boynu almayardın da, deyərdin ki, yalandır. Necə deyərdim, yalandır. Uşaq deyə bu, Fərhad. Əvvəl axır onsu da bilinəcəkdir də bu. Nənəm söhbəti bildi, mən də dedim ki, onsu da evlənəcəyik. Xəstəsən sən. Evlənəcəyi nədir? Mən evlənə bilmərəm, hazır deyiləm indi mən. Başa düşmədim, necə yəni hazır deyiləm? Biz belə danışmamışdıq. Əvvəl hazır idim, indi hazır deyiləm. Bəs uşaq? Nə uşaq salmısan, sən? Apar rədd elə uşağı, mənə problem lazım deyil.